öldürmüşüz, bizim meydanı öldürmüşüz. Bizim meydanı öldürmüşüz. Meydanı öldürmüşüz, yine de bizim meydanı öldürmüşüz. Yine bizim meydanı öldürmüşüz. Yine de bizim meydanı öldürmüşüz. Yine de bizim meydanı öldürmüşüz. At bete köklen suval hazırlanır. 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 Demirəm meyxanada sönərsiz, elə deyərəm özüm ölüm ölərsiz. Gedəndə aşnam əzimi görərsiz. Yetimlərim üçün xoğal hazırlanır. Yetimlərim üçün xoğal hazırlanır. Ben de inan bu məclisə köz-közsa, sən toyun eşin döndərirsən yaza. Ağa Mirzədən düzəldirik kalbasa. Bismillahla halal hazırlanır. Bismillahla halal hazırlanır. Çək sorağım yaylı var Azərbaycana. Çək belə yol verməyəsən nöqsana. Ağa Mirzə yaxşı de sönmək xana. Sən üçün taxtadan medal hazırlanır. Sən üçün taxtadan medal hazırlanır. Meyxananı deyib düz deyirəm mən. Rəqiblərlə üzbə-üz deyirəm mən. Sinəmdən gəlir ki söz deyirəm mən. Ağrı zəhməti ilə bal hazırlanır. Ağrı zəhməti ilə bal hazırlanır. Ay, müşəlmanam hamı görüb tövbəmi. Nə bölmə gördülər, nə də şövbəmi. Dört dəfə bozmuşuz bu şey növbəmi. Uşa başımız üçün bakal hazırlanır. Uşa başımız üçün bakal hazırlanır. Rəşad Mələtləm bıraqdıq eləyir. Rəqiblərlə müşğulaqdıq eləyir. Bunlar Bakıda kayfa vaxtı eləyir. Cəbhə bölgəsində mal hazırlanır. Cəbhə bölgəsində mal hazırlanır. Ahmetə köklən suval hazırlanır. Yırtıcı timsah kimi gəldi getdi. Parıldı yanmaq kimi gəldi getdi. Meşed Baba Şah kimi gəldi getdi. Həmin taxta Mircəlal hazırlanır. Həmin taxta Mircəlal hazırlanır. Ha, ha, ələk vəriyyələ hazır şəhbəsində. Biz deyən görək ziyandə geçəyik biz. Namaz vaxtı azanda geçəyik biz. Kafiyeler dalbadan hazırlanır. Kafiyeler dalbadan. Ay Mircəlal ne deyir bu cür meymuni? O olmaz hiç bunlar kimi durğuni. O olmaz bunlar tek sənət durğuni. Maşlağa da tərif edirlər bunu. Qırağda torba çuval hazırlanır. Qırağda torba çuval hazırlanır. Ay tevim benim gelibdir bir ixtiyar. Kendisinde kazanmışam etibar. Hayatım bu qanududur ay buğar. Kral nəvəzinə kral hazırlanır. Kral nəvəzinə kral hazırlanır. Sənətə gəlməyə topal hazırlanır. Sənətə gəlməyə topal hazırlanır. Meyxanamız yetdi gözəl çağında. Mirəlinin gözəl yığıncağında. O ilk doğulur başı torpağında. Avtoritet kriminal hazırlanır. Avtoritet kriminal hazırlanır. Kimləri adı mənlə yarışdırırsan. Danışmayan adamı danışdırırsan. Bunları yığıb xamda qarışdırırsan. 5-6 vedrə motal hazırlanır. 5-6 vedrə motal. Süs bir damcı fikrə xayala dalın. Maşlağanı yar bu zəhər dəmsalın. Əti Mirəlidən əzimdən alın. Bizdəki məhsul halal hazırlanır. Ha, benim tebim gelibdi birdenbire. Bu tülküler neyini yiyecekler şire. Maşlağada zayıf diyen şaire. Zurna dalıysan qabal hazırlanır. Zurna dalıysan qabal hazırlanır. Ha, bu yaranın közünü benim koparıcı. Pərviz şəxsən özü bunu ilə bacarcı. Tezliklə ağa bir veriliş aparıcı. Bir dənə bakımsız kanal hazırlanır. Bir dənə bakımsız kanal hazırlanır. Ağa mürzəmdir kendinin iftiharı. Ağa mürzədir ölkənin iftiharı. Görməyəcək hayatta dert tumarı. Bizim söz yoxuşun verib kararı. Sözün kapı için pelan hazırlanır. Sözün kapı için pelan hazırlanır. Sözün kapı için pelan hazırlanır. Bugün deyip dad verecekler size. Sanki kol kanat verecekler size. Tezlikle ad verecekler size. Jet tahtan medal hazırlanır. Sizin için tahtan medal hazırlanır. Siz ne bilirsiniz ki bu meydanlıdır? Tebi gelende senette terlanlıdır. Eşek ne bilir ki zeferanlıdır? Size bundan beter misal hazırlanır. Size bundan beter misal hazırlanır. Ben bunları düşürürüm atından. Sözüm keser bunun yetti katından. Kazan kan fırlanır burla katından. Hele çiçek yığır tural hazırlanır. Hele çiçek yığır tural hazırlanır. Cəlb
belədi Ceyhunu da diqqətə Hamı gəlibdir bu toya dəvətə Qalatasaray bəh gələcək söhbətə Bu şey indidən real hazırlanır Bu şey indidən real hazırlanır Birinci yer çıx final hazırlanır Onda nə şun sözümlərin ziyir Siz, siz hansı ki qapıda yemək yiyirsiniz Bizdə həmin qapıda yal hazırlanır Bizdə həmin qapıda yal hazırlanır Çekmeyenler temle keder geçecek Bu yanı bize 5-10 nefer geçecek Özüm ölüm seher seher geçecek Sehere kadar deyip seher geçecek Kaş tepişin o brizan hazırlanı Kaş tepişin o brizan hazırlanı Aa benim canım belbelelerden geçir Yani elelerden belelerden geçir Adam hayatta merhelelerden geçir Nece maşın detal detal hazırlanır Nece maşın detal detal hazırlanır Söz deməyə qırışmal hazırlanır Söz deməyə qırışmal hazırlanır Mən ne deyim pərviz kimi sağ deyə Mən ne deyim pərviz kimi sağ deyə Əlini hələn vurmayıb dubaq deyə Söz verilcək nadir qapar sağ deyə Oynayacaq maral maral hazırlanır Oynayacaq maral maral hazırlanır Haa pərviz özü meyxananı uydurur Əli bilir ki qafiyə zatda qurur Kim ki bizi şəhərdə toydan vurur Bizdə onun üçün şifal hazırlanır Bizdə onun üçün şifal hazırlanır Çalış ağam Mirza burdugundan vurulma Səhərə qədər sözlügündən yorulma Sən tezi şüllərləri çox qoşulma Stolun altında xal hazırlanır Stolun altında xal hazırlanır Gəl bu gecə eyləmə uyan bu yan Gəl bu gecə eyləmə uyan bu yan Uyan bu yan etsən çəkərsən ziyan Çalış bu günlər yerində bəkdiya Belin üçün ağır çuval hazırlanır Belin üçün ağır çuval hazırlanır Ha bu məclisdə gör necə əndişə var Fırram ağa baş və sənin şuşə var Bu pərbizdə ağa bir dənə nəşə var Samolot qalxır azal hazırlanır Samolot qalxır azal hazırlanır Söz demək üçün macal hazırlanır İndi cavab versəyəm şvankəyə Sonra aparaq qoyaq ıslayankaya Pərbizi meştağada vırdım bankaya Necə ki lənkaranda pal hazırlanır Necə ki lənkaranda pal hazırlanır Fərq eləməz mənə görə gündüz gecə Mən sənətkaram deyirəm sadəcə Söz piş, söz beyində pişir düzəlir Necə pişə pişə biz rokda mal hazırlanır Pişə pişə biz rokda mal hazırlanır Seyit Ben olum boyu ve ben de bakım senin götür koyu ve O ortana pul salınıp toyu ve Çamadan dolup dur haral hazırlanır Çamadan dolup dur haral hazırlanır Haa bir elini toyda itirmeyen var Onun arzularını yetirmeyen var Ne kadar seni gözü götürmeyen var Şerdi vurursan şumal hazırlanır Şerdi vurursan Ə, sən üçün sınıq ərəbə götürmüşəm mən Hər deyəndə qələbə götürmüşəm mən Ağa Mirzəni tələbə götürmüşəm mən Səviyyə intellektual hazırlanır Səviyyə intellektual hazırlanır Atveti sən ver, suval hazırlanır Ölər ərəbə qədər arzular Meyxana durub, tarmayıb mövzular Pastiyam dedə gedirlər bunlar Mənə görəndə neytral hazırlanır Mənə görəndə neytral hazırlanır Neytralım bəyənməyirsən neyin O maşının tənzim edir hər şeyin Məndə söz istehsal eləyir beyin Bunlarda əlvan metal hazırlanır Bunlarda əlvan metal Bunlar eləyib qulaqların şək deyir Rəşad elə bilməsin ki gərçək deyir Hansı şair pərviz ilə tək deyir Qabaqcadan qospital hazırlanır Qabaqcadan qospital hazırlanır Atleti sən dörmənimlə dinləşir Yaman uçurduram göy üzünə milləşir Burada bunlar səhərdən söz fikirləşir Məndə hal hazırda hal hazırlanır Məndə hal hazırda hal hazırlanır Məyicim mazal hazırlanır Rəşad sözü başqa ləzət tam eləyib Özünü ələ bilmək, rəqlam eləyib Pərbizindən ön üç gecə bayram eləyib 50 illik ispiral hazırlanır 50 illik ispiral hazırlanır Cavab, atbetə kökülən sual hazırlanır Atbetə kökülən sual hazırlanır Gəldim heç məlumatından Sən danış bu toyun toydu satından İncimə Rəşadın zarafatından Bu toya gəlməmiş aval hazırlanır Bu toya gəlməmiş aval hazırlanır
Sağ ol ulan, sağ ol, sağ ol, sağ ol. Ne de köşeler, sual var. Kafiyeni başoğlu vermişti, sağ olsun. Allah canım, bir tane de var.